2010-2020-ci illər dünya iqtisadiyyatı üçün ziddiyyətli bir o qədər də yadda qalan olub. 2008-ci ildəki qlobal maliyyə böhranından sonra dünya iqtisadiyyatının bərpası, 2014-2015-ci illərdə əmtə qiymətlərində ciddi tərəddüdlər və bunun nəticəsində əmtə ixrac edən ölkələrin iqtisadiyyatlarında ciddi problemlər. 2019-cu ilin sonlarından başlayan pandemiya karantinləri nəticəsində dünyanın demək olar ki, bütün ölkələrinin iqtisadiyyatlarının resesiya yaşaması, ümumdaxili məhsullarının və ixracatının azalması müşahidə edilib. Bütün bunların fonunda son 10 ili Azərbaycan iqtisadiyyatı üçün uğurlu hesab etmək olar. Ölkənin ciddi nəqliyyat, logistik mərkəzinə çevrilməsi istiqamətində bu dövrdə ciddi addımlar atılıb. Xüsusən Ələt limanının işə salınması, Bakı-Tbilisi-Qars dəmir yolu xəttinin inşası, üstəgəl ölkənin yol təsərrüfatına, yol nəqliyyat təsərrüfatına ciddi investisiyalar və inkişaf etdirmə bu istiqamətdə ölkənin rolunu gücləndirmişdir. Neft marşrutlarından sonra dünya bazarına və Avropa bazarına birbaşa çıxışı imkan verən TANAP və onun uzantısı olan TAP layihələrinin həyata keçirilməsi ölkənin Avropanın enerji təhlükəsizliyində rolunu daha da gücləndirmişdir. Ölkə artıq ixracatında əsas gəliri neft olmaqla paralel, qaz gəlirləri də 2019-cu ildən 20-ci ildən sonra daha da artırmışdır. Sözgedən dövrdə Azərbaycan iqtisadiyyatına 211,2 milyard Birləşmiş Ştatlar dolları həcmində investisiya qoyulub ki, bunun da əhəmiyyətli hissəsi yerli resurslar hesabına olub. 2010-2020-ci illərdə ölkəyə qoyulan 211 milyard dollar həcmində investisiyanın 110,3 milyardı daxili resurslar hesabına olmuşdur və 101 milyard ABŞ dolları isə xarici resurslar, xarici mənbələr hesabına həyata keçirilmişdir. Bu dövrdə ölkənin ciddi maliyyə ehtiyatı formalaşdırılmışdır. Əgər 2010-cu ildə ölkənin xarici valyuta rezervləri 20 milyard idisə, 2020-ci ildə bu rəqəm 51 milyard dollara çatdırılmışdır. Bu dövrdə həm adam başına düşən ümumdaxili məhsul, həm əhalinin orta əmək haqqı göstəricisi, həm pensiya sosial göstəricilərin hamısında 2-3 dəfəyə qədər artım müşahidə olunmuşdur. Bu dövrdə Azərbaycan iqtisadiyyatının artıq post-neft dövrünə hazırlanması prosesi keçirilmişdir. Həm ciddi surətdə vergi, gömrük və rəqabət sahəsində islahatlar həyata keçirilmişdir. Xüsusən də qeyri-neft sektorunun və qeyri-neft sənayesinin inkişafı üçün ciddi investisiyalar qoyulub və qeyri-neft sektorundan artıq ümumi ixracatda payı 6-7%-dən 13-14%-ə qədər yüksəlmişdir və görülən işlər deməyə imkan verir ki, yaxın gələcəkdə biz qeyri-neft sektorunun ixracının daha da artmasını müşahidə edəcəyik. Cənubi Qafqaz iqtisadiyyatında 60% paya malik güclü Azərbaycan, Doing Business'də 191 ölkə arasında 28-ci yerdə qərarlaşıb. Dünyanın ən islahatçı 10 ölkəsindən biri olub. Qlobal rəqabətlilik indeksində 141 ölkə arasında 58-ci, İqtisadi Azadlıq İndeksi 2021 hesabatında 178 ölkə arasında 38-ci yerdə qərarlaşıb.